Azərbaycan ordusunda qoşun növlərinin cəlb edilməsi ilə təlimlərə başlanılıb. Təlimlərin planına əsasən həyəcan siqnalı ilə qaldırılan qoşunlar komanda idarə etmə məntəqələri, döyüş və ehtiyat hərbi hissələri əməliyyat təyinat rayonlarına çıxarılır. Qoşunların yer dəyişməsi tələblərə uyğun olaraq gizli və operativ şəkildə həyata keçirilir. Şəxsi heyətin və hərbi texnikanın bütün hərəkəti komendant xidməti tərəfindən tənzimlənir. Təlimlərin rəhbərliyi eləcə də Azərbaycan ordusunun təlimlərə cəlb edilən şəxsi heyəti təlim bölgəsinə yola düşüb. Təlimlər mayın 20-sinə qədər davam edəcək. Müxtəlif qoşun növlərinin cəlb edilməsi ilə keçirilən təlimlər davam edir. Təlimlərin niyyətinə uyğun olaraq daimi dislokasiya məntəqələrinə həyəcan siqnalı ilə tərk edən raket və artilleriya bölmələri təyin edilmiş marşrutlarla hərəkət edir. Azərbaycan ordusunda müxtəlif qoşun növlərinin cəlb edilməsi ilə keçirilən təlimin niyyətinə uyğun olaraq əməliyyatlarda atəş dəstəyi həyata keçirəcək tank bölmələri təyin edilmiş məntəqələrə çıxarıldıqdan sonra növbəti mərhəliyə hazırlıqla bağlı tapşırıqlar icra edirlər. Azərbaycan ordusunda keçirilən təlimlərin planına uyğun olaraq döyüş aviasiya vasitələrinin yer dəyişməsi həyata keçirilir. Döyüşə hazır vəziyyətə gətirilən təyyarə və helikopterlər ehtiyat aerodromlara çıxarılır.